Kənan Niftəliyevin Cəlləbadda el arasında İran bazarı kimi tanınan bazarda kiçik dükanı var. Dükandakıları Kənan vaxtilə özü İrandan gətirib satırmış. Pandemiya başlayandan, quru sərhədlər bağlanandan sonra məhsulları şirkətlər gətirir. Kənan deyir ki, özü gedib gətirəndə işləri yaxşı gedib. Qiymətlər də indiki kimi baha deyilmiş. Həm qiymət baxımından sərfəliydi. Məsələn, bu mal məsələn 3 manatdır, bu da 3 manatdır. İranda 1 manat 50 qəpiydi. 50 qəpik məsələn qazanc qoyduq üstünə satırdıq. Həm qiymət cəmaatə sərfəliydi, əhaliyə, xalqa. Həm də ki, tez-tez gedirdi, də gəlirdi. İndi postu indi bağlıdır, şirkət gətirir, əlavə rüsumu var bunun. Məsələn, 60 qəpik aldı, bizə 1.20-yə burada durulub, məcburduq bunu məsələn 1.50-yə sataydı. Pandemiya dövründə bir çox ölkələr kimi Azərbaycan həm hava, həm də quru sərhədlərini bağladı. Bir müddət sonra hava məkanı açılsa da, quru sərhədləri o vaxtdan hələ də bağlıdır. Kənan deyir ki, bu dövr çoxları kimi onun üçün də çətin oldu. Çox təsir oldu, mənfi təsiri. Elə insanların özünə dolanmaq çox çətin idi, ağır idi. İndi yenə heç olmasa üzü yaza gedir, yay gedir, yüngülləşir. Amma məsələn, Azərbaycan məhsulları çox konkret dərəcədə qalxıb qiymət. 5 litr yağ 17 manata satdığımız yağı indi 22 manata satır. Bu müddətdə baş verən bahalaşmayasa, heyrətlənməkdən başqa əlindən heç nə gəlmir. Yaxşı olur inşallah. Bir yağ 2 manat 50 qəpiydi. Burada 1 litr yağ 5 manat. Yəni qiymət budur. Təbii ki, açılmağı nəinki mənə, hamıya sərf edir, xalqın özünə. Qiymət çox bahalıqdır Azərbaycanın öz məhsulları. Yəni bir ayda lap ağır qiymətlər gedir. Bir ayda yox, bir həftədir. Təsir 3 manat qaldı kisəsi, 69 manat aldı. 1 manat 36 qəpik aldı, 1.40-a satırıq təsir. Cəlləbadda İran bazarı kimi tanınan bazar 90-cı illərdə SSR-nin dağılmasından, İranla sərhədlərin açılmasından sonra açılıb. Cəmaat danışır ki, ayda bir dəfə İrana gedənlər oradan Azərbaycandakından ucuz ərzaq, məişət malları gətirib, ya satırmışlar, ya da elə öz dolanışıqlarını təmin edirlərmiş. Qət, çay, yağ, belə şeylər alıydı. Yaxşı idi, özümüz gətirəndə yaxşı olaydı da. Çay alıydı 5 manata, indi o həmən çayı biz 11 manata alıyor. Hərə özü gətirirdi, üstünə az miqdarda pul qoyurdu, satırdı. Biz gedində biraz çox-çox ucuz başa gələrdi. İndi həddindən artıq bahalaşma gedir. Məsəl üçün orada 2 manat 50 qəpi, 2 manata ya 1 manat 50 qəpiyə alanda burada gətirirdilər 2 manat 50 qəpiyə satırdılar İran malları. İndi bahalaşıb, çox bahalar. 4 manat 50 qəpiyə yağı alırıq, duru yağı, 1 litr, hər şeyi baha alırıq. Çox çətindir, Allah haqqı. Məhsulumuz yaxşı olurdu, ondan alverimiz yaxşı olurdu. İndi sərhədlər bağlıdır, cəmaatda da biraz vəziyyət çətindir, alver də biraz çətindir. Bazarın ərzaq hissəsində az-çox alış-veriş olsa da, sənaye malları satılan hissədə sakitçilikdir. O mal 2 il bundan qabaq alınandı, yəni götürülüb, onda olurdu da, çox olurdu. Bax, bizdə alver sıfırdır. Dükan sahiblərindən Mir Fazil Təhməzli deyir ki, səhərdən oturub hələ də bir müştəri gəlməyib. O da sərhədlərin bağlı olmasının müştərilərin alıcılığına birbaşa təsir elədiyini deyir. Ərzaqlarını, xırda gündəli tələbatları gedib ayrı-ayrı vətəndaşlar biləsi var gömrükdən keçib, məsələn, İrandan alıb gətirdilər. Dolanışı biraz yaxşı olurdu. Hər halda sərhəd bağlanmağı insanların rahat giriş-gəlişinə pis təsir edir, dolanışına pis təsir edir. Cəmaat danışır ki, əvvəllər bu bazara ölkənin başqa yerlərindən də alış-verişi gələnlər olurmuş. Bazar səhərdən axşama qədər qaynayırdı. İndi isə günorta olmamış mallar ortalıqdan yığılır, üstü örtülür. Ən çox qorxduqları isə alverin zəifliyinə görə köşklərin bir dəfəlik bağlanmasıdır. Çünki son ildə bazarda boşalan dükanların sayı xeyli artıb. Pandemiya səngiyəndən əksər ölkələr quru sərhədlərini açıblar. Azərbaycan isə hələ də sərhədlərini bağlı saxlayır.